Xəzər rayonunun Buzovna qəsəbəsində Azərbaycan Yazıçılar Birliyinin Xəzər bölməsinin açılışı olub. Yeni yaradılan bölmə Bakı və Bakı ətrafı qəsəbə və kəndlərdə yazıçı və ədiblərin toplantısı və yaradıcılığı üçün nəzərdə tutulub. Bölməyə yazıçı şair Əliyev Arif Raufoğlu sədr seçilib. Bu bölmənin tərkibində məclisimiz fəaliyyət göstərəcək, poeziya klubu. O, ələxüsus əruz ədəbiyyatını özündə cəm eləyəcək, əruz ölçülərində yazan şairlərimizi bir yerə götürmək üçündür. Burada tərcümə mərkəzimiz fəaliyyət göstərəcək ki, bizim gənclərimiz də var, artıq tərcümə ilə məşğuldur və müəyyən uğurlar da əldə eləyiblər. Onların bir yerdə müəyyən bir nöqtəyə eyni vaxtda vurması və yaxud böyük əsərləri iki nəfərin, üç nəfərin eyni vaxtda bir köməkləşib tərcümə etməsi kimi fəaliyyətlər olacaq burada. Tədbirdə Azərbaycan Yazıçılar Birliyinin katibi İlqar Fəhmi, Yazıçılar Birliyinin sədrinin müşafiri Rauf Aslanov, Xəzər rayon icra hakimiyyəti başçısının müavini Gülbala Qurbanov, Buzovna Cümə məscidinin axundu Sultan Əlizadə çıxış ediblər. Əsas məqsəd də Bakı ətrafında qəsəbələrdə yaşayan ədəbi qüvvələr ki, var, bunlar mərkəzi idarəyə gedib gəlməyə çətinlik çəkirlər, yol uzaqdır. O ədəbi qüvvələri Xəzər bölməsinin ətrafında cəmləşdirmək məqsədi var. Yəni, məli gəlir ki, bu da uğurlu bir addım olacaq və tək burada Xəzər rayonu ilə məhdudlaşmır. Ümumiyyətlə, Bakıdan şərqdə yerləşən qəsəbələr ki var, ədəbi qüvvələr müxtəlif dərneklər formasında, ədəbi cəmiyyətlər formasında fəaliyyət göstərirdilər. Bunlar bir rəsmi status alaraq bir vahid nöqtədən bir növ kurası olunsun və mən ümid edirəm ki, gələcəkdə də Yazıçılar Birliyinin bu bölməsinin adı ilə bağlı çox saylı maraqlı tədbirlər və maraqlı layihələr həyata keçirəcək. Burada binəyi qədimdən alimlər, şairlər, tanınmış şəxsiyyətlər, tarixçilər, teatr şünaslar, qulub həmişə burada yəni ki, zəngin olub. Bu günləri çox maraqlıdır ki, bu zonada şairlər çox olubdur. Klassik şairlər, onların Məhəmməd İsmail Ağası, ən məşhurdur bu zonada Azər olubdur. Ağa Səlim Fədai olub, İsmail Ağası olub. İndi bu günlərə onların bərəkətindən, onların o ədəbiyyatı yaşadılmağı, tarixi yaşadılmağı, onların bərəkətindən burada bizim mədəniyyət evində Xəzər bölməsi, poeziya Xəzər bölməsi yaranır. Onu da deyək ki, bölmədə Azərbaycanın böyük ədib və şairlərinin əsərlərinin tərcüməsi, uşaq ədəbiyyatının inkişafı və istedadı gənclərin üzə çıxarılması üçün tam şərait yaradılıb.